Ben 69 numaralı tam orta mektebi 2 A sınıf şagirdi Bayramov Arhan. 20 yanvar 1990'cı yıl yanvar 19'undan 20'sini geçen gece saat 23.30'da Bakı şehrine keçmiş Sovet İttifakı'nın koşun hisseleri yedirmiştir. Yüzlerce insan şehit olmuştur. Bu şehitlerden biri de İlgar Əhmədovdur. İlgar Əhmədov 1965-ci il May 25-də Gürcüstanın Borçalı Mahallının Fahlar kəndində anadan olmuşdur. O, Azərbaycan Politexnik İnstitutunun 4-cü kurs tələbəsi idi. Həmin gecə İlqar dostları ilə birlikdə yaraları və ölüləri maşınlara qoyub xəstəxanaya yola sarırdı. Bu vaxt İlqar da vururdu. Güllə sol gözündə dəymiş İlqar yenidəcə keçinmişdir. İlqar Əhmədov Fahları kəndində anadan olduğu torpaqda dəfin edilmişdir. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı, bilmirəm sevinim ya ağlayım mı, adımı tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən alartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtin deyib yanma, alışma, adını tərəflərə yazdı şəhidlər.